1990-cı illərin əvvəllərində Ağdam qaynar və böyük şəhər idisə, indi nəhəng viranəyə çevrilib. Bu barədə BBC-nin işğaldan azad olunmuş Ağdamdan hazırladığı reportajda deyilir. Sadəcə olaraq o torpağa gedim, görüm. O torpağın üstünə çıxım, o qəbirləri görüm mən. Mənə heç nə lazım deyil. Nə ev, nə şərait, heç nə istəmirəm mən. Bir dənə o qəbirləri görmək, o şəhidlərimizin qəbirlərini öpmək, o torpağa diz üstə sürünəni öpmək. Reportajda 1-ci Qarabağ müharibəsi zamanı ayağından yaralanmış Natiq Allahyarovun məcburi köçkünlər üçün yataqxanada yaşamasından, bir gün evinə dönməyi xəyal etməsindən və xəyallarının gerçəkliyə çevrilməsindən bəhs edilir. 1993-cü ildə burada Ermənistan və Azərbaycan qoşunları arasında qızğın döyüşlər gedirdi. Sonra şəhər təxminən 30 il erməni qüvvələrinin işğalında qaldı. Azərbaycan bu ərazini Dağlıq Qarabağda hərbi əməliyyatların dayandırılması barədə üçtərəfli bəyanata əsasən azad edib. 1-ci Qarabağ müharibəsində Natiq Allahyarov ayağından yaralanmışdı. Təqribən 30 il idi ki, o doğma yurduna dönüşünü arzulayırdı deyə reportajda qeyd olunub. Heç onun sözünü təsəvvür edə bilmərəm. O həyəcanlarımı heç təsəvvür edə bilmərəm. Amma dünənki günlər hələ də yatmamışam.